Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Qaçmazda qonşusunu bıçaqlayan qadın saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupundan verilən məlumata görə, Qaçmaz rayonunun Xudat şəhər sakini Mərziyə Qədiyeva mübahisə zəminində qonşusu Rasim Səmədovu bıçaqlayıb. Aparılan araşdırmalar nəticəsində müəyyən edilib ki, Qədiyeva əvvəlcə qonşusu Zibeydə Həmrayevanın ona qarşı nalayiq ifadələr işlətməsinə görə onunla mübahisə edib. Daha sonra isə sonuncunun onunla belə rəftarından hiddətlənən Qədiyeva evdə mətbəx bıçağını götürüb Zibeydə Həmrayevanın əri Rasim Səmədovun işlədiyi yerə gedib və hadisəni törədib. Faktla bağlı araşdırma aparılır.